Mən bu mahnını Cəlilabad rayonunun Günzəli kəndinin şəhidi Əli Rüstəmova istəyirəm. Allah şəhidlərimə rəhmət eləsin. Şəhidliklə cənnətə dünyadan 28 yaşımda getdim Bizimki haq davadı düz gündür Şəhidliyər ölümdən üstündür 2028 oktyabr Şəhadətə yetişdiyim gündür Qoxmaz əyilməz bir igid nərdi Şəhidi qardaşım Əli Rüstəmov Xüsusi təyinatlı əsgərdir İkidi qardaşım Əli Rüstəmov Uzağın astı Füzuli da qovuşdun sən Mübarək atdır adın əlbəttə Şəhid atasıdır Əli Həzrətdə Sən bizə əmanət eləmişik qardaş Şəhidlərin ağasına cənnətdə Qoxmaz əyilməz bir igid nərdi Şəhidi qardaşım Əli Rüstəmov Xüsusi təyinatlı əsgərdir İkidi qardaşım Əli Rüstəmov Həvayəti ola bizə də Qardaşımız vardır əliyyatda Sən ana torpaqsan əziz qardaş Sən elə bayraqsan əziz qardaş Şəhidlər ölmür buyurub Allah Ölməmişsən sağsan əziz qardaş Qoxmaz əyilməz bir igid nərdi Şəhidi qardaşım Əli Rüstəmov Xüsusi təyinatlı əsgərdir İkidi qardaşım Əli Rüstəmov